Salamlayıram. Hoş gördük əziz riyaziyyat müəllimləri. Bu video izahımızda bizim artıq ödənişsiz dəstək məqsədli WhatsApp qrupumuzda keçirdiyimiz sınav 23-ün izahlarıdır. Çox maraqlı bir sınav idi. Qrupa qoşulmaq istəyənlər, məlumat olmayanlar, məlumat verirəm. Qrupa qoşulmaq üçün videonun aşağısında link var. Asanlıqla qoşulun. Sadəcə riyaziyyat müəllimləri üçün. Belə deyək, Anar müəllimlə hazırladığımız dəstək məqsədli bir layihədir. Hər birinizə uğurlar arzulayıram, kanala abunə olmağı unutmayın. Başlayıram, hörmətli müəllimlər. Deməli, birinci sual elə. Bizim bu qrupun müzakirə hissəsi də var, müəllimlər. Orada müzakirə qrupunda bilmədikləriniz sualları da bir-birinizlə müzakirə edə biləcəksiniz. Sual 1. M-in kiçikdir N-dən K-dan olarsa, K ala biləcək ən kiçik qiyməti tapın. Deməli, K-nın ala biləcəyi ən kiçik qiyməti tapın. Deməli, bir də bir şey var ki, burada K ən böyük ədəddir. Elə bir ən böyük ədədin ala biləcəyi ən kiçik qiymət lazımdır. Müəllimlər, bunu... Ən böyük ədədin ala biləcəyi ən kiçik qiymət soruşursa, bu ədədlər mümkün qədər yaxın ədədlər olmalıdır. Bir-birinə yaxın ədədlər. Buna belə yanaşın da. Baxın, tutaq ki, bu ədədlər deyirəm ki, bərabərdir. MNK-ya bərabərdir yazsaq. Mümkün qədər yaxın ədədlər istifadə edəcəm. 4, 7, 8-im bərabərdim 201-ə. Gətib yerinə qoydum, elə bir hamısının yerinə M yaza bilərəm də bir-birinə bərabərdir. M də buradan elədi 25 tam, bir də qalığımız qalır neçə? 1. Deməli, qalığımız 1 qaldı. İndi, müəllimlər, diqqətli olmalısınız, burada nədir? Baxın, bunu belə yazacaqsınız. 4 dənə 25 deyilmi? 1, 2, 3, 4, 3 dənə də o da bərabər olsun 25. 25. Deməli, bir dəqiqə. 1, 2, 3, 4-ünü yazdıq. 3-ünü də yazıram. 25, 25. Bir də sonuncu bu K olan var. K, M-ə zaten bərabər götürmüşəmsə. Qalıq da 1-dir. Bunu 1, 26 yazdım o zaman. Çünki 1 də var da burada. İndi müəllimlər, burada müəllimlər belə eləyəcəyik. Baxın, bu qalıq 1-dir də. Bundan Baxın, bundan bir dənə birini götürün, qalsın 24. Bunun üzərinə birini əlavə edin. Olsun neçə birini əlavə edəndə? Düzdür. Sonra bundan da birini götürün, buna əlavə edin. Bu olsun 26. Bundan biri götürün, buna əlavə edin. Bu da 26. Bir də götürün. Qalığımız bir daxı. Buna da bir əlavə edin, olsun 26. Yəni, elə bir qənaətə gəlirik ki, ədədlərimiz 24, 24, 24, 24, 26, 26, bir dənə də 26 və 27 imiş. İndi bunlardan, deməli, kan ala biləcəyi ən kiçik qiyməti soruşur. İndi burada da, İndi burada da ən böyüyünün, elə bir kabu ən böyük daxı, ən böyüyünün ala biləcəyi ən kiçik qiymətdə oldu artıq neçə? 27. Ümumiyyətlə, müəllimlər, toplananlardan birinin ən böyüyünün ən kiçik qiymət ala bilməyi üçün toplananlar bir-birinə mümkün qədər yaxın ədədlər olmalıdır. Yəni, bu möhtəşəm üsuldan sual işarəsi qoydum. Bu möhtəşəm üsuldan istifadə edin, yəni bu tipli sualları belə asanlıqla yazın. Gözəl sualdır bu. Bu, Türk ədəbiyyatında olan sualdır. Çoxlu nümunə var buna aid. İstədim bunu da bilmiş olaq. Bilənlərimiz təbii ki, olacaq. Bilməyənlərimiz də bundan yararlanıq. Yəni, belə suallar belə daha rahat tapılır. Bu, ən böyüyün ən kiçik qiyməti, ən kiçik ən böyük qiyməti toplananların bir-birinə daha yaxın olmalıdır. Sual 2. Şəkildə funksiyasının qrafiki verilmişdir. Verilmişdir. Olursa, bunu neyindir, hesablayın. Müəllimlər, buradanca göstərəcəm. Bir dənə bura fikir verin. Belə burada fikir verin. DF 3-dür. Bura 3-dürsə, müəllimlər, baxın, bu məsafə 3-dürsə, bunu bura düşürtsəm,
Bunu buraya düşürdürəm. Burada 3 dərə deyil mi? Yəni bu məsafə, onda bu koordinat oldu 3. Bu 3-də F nöqtəsi təpə nöqtədir axı. Funksiyanın təpə nöqtəsinin absisi, yəni M neçədir? 3-dür. Bunu bilirik artıq. Bu da necə tapılır? Mənfi B bölünsün 2 A ilə. Və ya törəmənin maksimum qiyməti ilə də tapmaq olar. Və yaxud belə paraboladan da işləyə bilərik. 3-ə bərabərdir. Onda buradan müəllimlər yerinə qoyuram. Mənfi B, yəni mənfi A minus 2 böl 2 A, yəni vur mənfi 1 bərabərdir 3-ə yazsam. Mənfi A minus 2 bərabərdir mənfi 6. 2 mənfi 1 mənfi 6. A da bərabər müsbət 4. Yəni A 4-dürsə funksiyanı düzəldirəm. Y bərabərdir mənfi x kvadratı plus 6x plus 9. Daha doğrusu 7'ye 9 deyirəm müəllimlər. Oldu 7. 4 üst üçgəndə 7. İndi bunun da kökləri neçədir? Bunun kökləri 36 8 deməli. V teoreminə görə də tapmaq olar əslində bunu. Müsbət 7 və mənfi 1-dir. Düzdür? Köklər cəmi əks işarə ikinci hədəm sağlı müsbət 6-dır. Köklər hasilində mənfi 7-dir. Çünki bu qarşıdakı mənfi 1-ə böldüyümüz zaman. Onda müəllimlər belə çıxır ki, baxın bura 7 imiş, bura mənfi 1-miş. İndi bu da trapesiyadır. Trapesiyanın sahəsi necə tapılır? Orta xəttin hündürlüyü hasilidir. Bəli, oturacaqlarının cəminin yarısı, yəni 3 üstəgəl 7 böl 2. Bunu vurmalıyam mən haşa. Haşı da müəllimlər, bu 3 var ha, bu 3. Bu 3 nöqtəsində görək bu neçə almış olur? Bu maksimum nöqtəsi var ha, bu 3. 3 qiymətində görək neçə alır? Apar funksiyada yerinə qoysam. Y bərabərdir. 3-ün kvadratı mənfi 9, üstəgəl 18, plus 7. Bu da neçə edir müəllimlər? Mənfi 9, 7, 16 eləyəcək. Gətirib yerinə burada 16 qoyuram. Bununla mı getsin? 8, 10 vur 8, 80. Gördünüz, gözəl sual idi bu da. Bu 2 idi, 3-ə baxıram. Limit belə olarsa. Bunu hesablayın, deyir. Gətirib yerinə 2 yazın. 2 yazın. 3, 2, 6, 12 bölünsün. J2 üstəgəl 2 bərabərdir 4-ə. Bundan bu ixtisar getdi. Qaldı 3 müəllimlər. J2 üstəgəl 2 3-ə bərabər. Onda J2-miz nədir? Müsbət 1. İndi bu tərəfdən deyir, bunu tapın. Onda 1 yazın yerinə. Qalsın J2 plus 4 bölünsün. 1 çıx 2 mənfi 1. J2-nin qiyməti budur. Gətirib burada yerinə yazsa 5 böl mənfi 1 eləyər mənfi 5. K müsbət ədəd olarsa çox hədisinin dərəcəsini tapın. K müsbət ədəd olarsa müsbət ədəd olarsa müsbət ədəd olarsa yazaq da onda belə yazıram. X üstü 3K plus plus. Bunu neçə yazım? Bunu yazım belə də 3 üstəgəl 17 bölünsün. K plus 1. Buradan bunu ayırsam olacaq mı? X üstü 3 üstəgəl 17 böl K plus 1. Müəllimlər, indi bu da K'da 17 də bu K plus 1 artıq bölünməli. Çünki biz çox həddindən danışırıq. Natural bir ədədlərin cəmindən ibarət olması üçün 17 böl K plus 1-ə bu artıq bölünməlidir. Bu da bölünə bilir 0 və 16 qiymətində, elə deyilmi? 0 olmaz, müsbət də deyir. Onda 16 olar. 16 olsa dərəcəsini tapın, deyir. Düzdür? Dərəcəsi. Onda bu eləyir 4, çıxılsın 4, x üstü 32, minus 6x üstü 26. Çox həddinin dərəcəsi də ən böyüyüdür. Bu da elədi 32. 5-ci sual. Gözəl sualdır müəllimlər. 5-ci sual. Diqqətlə baxın. Şəkildə verilmiş. Düzgün 12 bucaqlıdır. BNC və BATF kvadrat olarsa ATM bucağını tapın.
Bu sual müəllimlər, bilirsiniz harda var? Sual əslində dərslikdə də var. Namaz ol çalışmalarında da buna oxşar bir sual var. Zirvə yayınlarında da buna oxşar bir sual var. Gözəl sualdır həqiqətən. Maraqlı sualdır. Şəkildə verilmiş düzgün 12 bucaqlıdırsa, gəlin biz bunun düzgün 12 bucağının bir xarici bucağını tapaq. 362-ni 12-yə bölsəm, 30 dərəcə bir xarici bucaqdır. Bir xarici bucaq 30-dursa, onda 150 dərəcə bir daxili bucaqdır. Düzdür müəllimlər? Düzgün çox bucaqlıdır bu. Onda. Bax, belə yanaşırıq. Biz buna belə yanaşırıq. Deməli, mən belə eləyirəm. Baxın, bunu gəlin qırmızı ilə göstərim. Biraz da yaxınlaşdırıram. Bunu buradan bura çəkirəm. Diaqonal da. Bunu da buradan bura çəkirəm. Diaqonal. Müəllimlər, indi. Bura bilirsiniz ki, 45 dərəcədir. Düzdür? Və. Burada 45 dərəcədir. Diaqonal yarıya bölür axı. Və bu kvadratlar da bir-birinə bərabərdir. Çünki AB BC-yə bərabər olduğu üçün kvadratlar konqruentdir. Bir-birinə bərabərdir. Axı biz dedik ki, bir daxili bucaq 150 olmalıdır. Onda müəllimlər, bir dənə bura baxın. Bu bucaq var ha, baxın. Bu bucaq. Bir dənə baxım, düz dedimmi? Bəli, bu bucaq düz demişik. Bu bucaq olmalıdır. Neçə dərəcə? 105 dərəcə. Çünki 150 olmaq üçün bura 105 qalacaq. Düzdür müəllimlər? 105 qalacaq. Bax, diqqətli olun. Çünki bu B bucağı var ha. Bu B bucağı ümumi 150 olmalıdır axı bu qara bucaq. İndi bura 45-i vardı. Bu qaraladığım da bucaq 105 olmalıdır. İndi müəllimlər, bu TBN 3 bucağa fikir verin. Belə bir 3 bucaq var. Baxın orada. Baxın, belə bir 3 bucaq var. T-D. BD, bunu silək. Bu da N'dir. Bu üç bucağı görürsünüz. Deməli, bu bucaq 45-105. Bura 150 dərəcədir. Bunda bu T bucaqları 15-15 olmalıdır ki, 180 olsun. Deməli, bu bucaq 15'dir. Bu bucaq da 15'dir. Məndən ATN'i soruşur. ATN. ATN bu bucağı soruşur. Müəllimlər, bura 15'dirsə, bura 15'dirsə, və bilirik ki, bu 45 isə bura da 45 idi. Diaqonal yarıya bölür axı. ATN də 45 üstəgəl 15-in cəmi olmurmu? Bu da olacaq 60. Belə bir maraqlı sual idi. 5-6-ya baxıram. Loqarifma. K əsasdan. Deməli, burada 6-da. Deməli, 6-dayıq da biz bəli. Loqarifma. Loqarifma. Elendir də bu. Natural loqarifma. Toplama KM yazsam. Buna da K böl M yazsam müəllimlər. Bərabərdir. Bu da xassəyə görə. Buradan K nəyə bərabərdir? M üstü 2-də 1-ə. Düzdür mü? M üstü 2-də 1. Gətirib yerinə qoysam. Olur mu? Elen. Elen. K-nın yerinə M üstü 2-də 1, bu da 1 toplanır. M üstü 1 tam 2-də 1. Aşağıda ln K-nın yerinə M üstü 2-də 1 yazıram. Tabii ki M üstü 2-də 1-dən M üstü 1-i çıxanda M üstü mənfi 2-də 1. Yəni mənfi 2-də 1 qalır. Yəni 1 tam 2-də 1 keçir qabağa. Ln m bölünsün. Ln mənfi 2-də 1 də qabağa keçir. Qalır ln m. Bunlar gedər. 2-də 3-ü vururam. Mənfi 2. Bölərkən tərsinə çevirin. Vurun. Mənfi 3. 7-yə baxıram. Ardıcıllığı sabit olarsa. Müəllimlər, bu sabit ardıcıllıq nədir? Sabit ardıcıllıqda bu an bərabərdir. Bu 10, ümumiyyətlə bu ayını yazmıram heç. 15. Bu n-in qarşısındakı parametrində bu n-dir, buradakı n. Məsələn, bura ax, bu x. Bölünsün 3. Bərabər olmalıdır. Müəllimlər, mənfi b plus 2 bölünsün mənfi 1-ə. Bunlar bərabərdirsiniz. Bunlar bərabər eləyirsiniz.
İndi vurun çarpaz mənfi 3B plus 6 bərabər mənfi 15. Müəllimlər, mənfi 3B, mənfi 21, B elədi 7. İndi bir dənə B-nin yerini 7 yazın. Görəcəksiniz ki, sabit bir ardıcıllıq olmuş olacaq. Yəni, bölünəcək də artıq ona. Bu belə. Nə soruşur? Həli B-ni soruşurmuş. Cavab oldu 7. 8. Məhlul məsələsi. Müəllimlər, fikir vermişsinizsə, artıq bizim 230-cu sualımızdır. Yəni, 23-cü sınaq olaraq deyirəm. Artıq qrupda 24-25 də paylaşılıb, onların izahları olacaq. Yəni, fərqli su, fərqli necə fərqli? Bütün mövzuya toxunan suallardır. Yəni, bütün bölmələri əhatə eləyir. Spirtliliyi 10% olan A litr spirt məhlulu ilə 20% belə deyək də, spirtli A litr olan, deməli, A litr 10%-li. 10%-li. Məhlulda 20%-li B litr. B litr qarışdırılır. Alınan məhluldan qarışdırılır. Sonra alınan məhluldan müəyyən miqdar su buxarlandırılarsa, tutaq ki, bir x litr su buxarlandırılır. Həmin o buxarlandırılan müəllimlər həmişə 0%-li olur. 0%-li buxarlandı. Artıq o buxarlandı, o getdi. Bərabərdir. Hala 30%-li məhlul alınır. Deməli, məhlul da A üstəgəl B. A üstəgəl B. Neçə faizli? 30%-li. Deməli, 30%-li məhlul alınır. Bir dənə də minus x-i də unutmayaq. Çünki 0%-li buxarlanıb, amma müəyyən miqdar məhluldan su azalıb. İndi bunu hesablayırıq da. Bu nədir müəllimlər? 10%-li anı hesablayıramsa, 10%-li anı. Bunu A 10%-lidir. Daha avron bölü 100 yazmıram. 100-lər zaten burada ixtisar gedir. Yazın 10A. Üstəgəl nə? 20B bərabərdir. Bərabərdir. 30 A. Üstəgəl 30B. Çıx 30X. Vurub açdım. Bu yüzləri ixtisar elədik birbaşa. Hər tərəfi ona bölün. A üstəgəl 2B. Ona böləndə 3A. 3B. Minus 3x. Düzdür müəllimlər? 3x-i gətirin sağa. 3x bərabərdir. 3a-dan a çıxdım 2a. 3b-dən 2b çıxdım b. Hər tərəfində bölün indi 3-ə. Nə qədər götürülmüş? Bu qədər götürülübmüş. K plus b böl 3. Belə bir cavab. B variantı. Bu neçə idi? 8 idi. 9. Gözəl sualdır. Bu da fərqli suallardan biridir müəllimlər. Onu da mənbəsini deyim sizə. Türk ədəbiyyatından olan bir sualdır. Mustafa Yağcı'dan. 9. Ölçüləri belə olan düzbucaqlının MK tərəfi ətrafında 90 dərəcə döndürülməsinə. Orada hətta elə suallar var. 90 dərəcə, 270 dərəcə. Müəyyən fərqli dönmələr artıq. İndi mən 90-ı təyin eləmişəm. Çox gözəldir. Həqiqətən çox gözəldir. Yəni, insan işlədikcə görür ki, həqiqətən belə suallar da varmış. Ölçüləri belə olan düzbucaqlıdır. Olsun belə. İndi bu düzbucaqlının MN, MK, MN, MN. Müəllimlər, MN, MK olmaq üçün bunda bura M yazım, bura N yazım, bura da K yazım. MK 3'dür, MN 2'dir. Düzbucağının MK tərəfi ətrafında fırlan. Hansı tərəf ətrafında fırlanırsa, ora hündürlükdür dedik. İndi 90 dərəcə döndürülməsindən alınan. Müəllimlər, sadəcə bunu təsəvvür edəcəksiniz. İndi biz bunu 90 dərəcə döndərsək, baxın, diqqətdən baxın. 90 dərəcə döndərəcəm bunu. Sürüşdürün aşağı. Deyəcəm, indi fikir verin. Bu 90 dərəcə dönəndə belə olur, baxın.
bu formada. Bu da bu formada. 90 dərəcə artıq döndü. Elə bil, belə deyək də, bu tam 360 dərəcə dönür, fırlanır, çevrələr cızır da, aşağı oturacaq, yuxarı oturacaq. Yəni biz silindir çəkəndə necə çəkirdik? Belə deyək də, bu silindirin idi. Bura tam, burada tam. Yəni bu silindiri, daha ki biz bu tərəfi, MK tərəfi deyək, ətrafında tam dövr elədiyimiz zaman, yəni tam fırlayanda, yəni çevrə cızırdı. İndi elə bil ki, bu 90 dərəcədir, yəni 4-də 1-i qədər fırladırıq biz bunu. 90 dərəcə döndürəndə cismin tam səhdinin sahəsini soruşur. İndi müəllimlər, tam səhdinin sahəsini belə işləyirsiniz. Bu tam səhdi, belə deyək də, S tamı tapmaq üçün, S tam. Bu gördüyümüz formaları da biz, ümumiyyətlə, belə deyək də, S tam səhdinin sahəsini necə tapılır? S tam. S yan, üstə gəl, bilirsiniz ki, S oturacaq idi. İndi müəllimlər, S yan səhdinin sahəsini tapıram. S yan, bilirsiniz, 2 pi RH düsturu ilə tapılır, amma bu 4-dən 1-idir dedik, bölürük 4-də. İndi gətirib yerinə qoyuram. 2 vur pi, vur R, R 2-dir. Çünki MK tərəf ətrafında fırlanıbsa, digər radiusdur. Bu 2-dir. Vur H, bu 3-dür. 6 yazdım. 2 pi RH böl, bu da 4. Buradan elədi 3 pi müəllimlər. Bu 1. Bir də S oturacaqda. S oturacaqlarını, indi bundan 2 dənə var. S oturacaqda, S oturacaq bərabərdir. Necə yazaram? Pi R kvadratı H deyildim. Pi R kvadratı, daha doğrusu pi R kvadratı. Pi R kvadratını bölürəm 4-dən 1-idir də 4 yerə. Vuracam 2 dənədir. 2S oturacaq da axı. Ay, bura S oturacaq yazmışam, üzürlü sayın. 2S oturacaq. 2-yə vuracam. Bununla bu ixtisar getdi, qaldı belə. Pi R kvadratı böl 2. R 2-dir, 4. 4-ü 2-yə böləndə elədi 2 pi. Bunu da tapdıq müəllimlər. İndi bir dənə nə qaldı? Baxın, bir dənə də qalan, son qalan bir şey var. Qalıbdı, müəllimlər, bu... Burada iki dənə düzbücalı görürsünüz. Baxın, biri bu düzbücalıdır. Biri də müəllimlər, bu düzbücalıdır. Buranın da sahəsini tapıb üzərinə gələk. İndi, bunun sahəsi 2 vur 3, 6-dır. Bunun da sahəsi eynidir. 2 vur 3, 6-dır. Deməli, əlavə olaraq da 6, 6, 12-miz var. Yəni, cavabımız olur nə? 5 pi üstə gəl 12. Variantımız C. Gözəl sualdır. Müsbət, müsbət. 10, 10-a baxıram, elə deyilmi? 10. Müsbət, MNK 2, 7, 5, 7, 3, 4 ədədlər sırasının ən böyük fərqi 8, medianı 6 olarsa, MN plus K cəmin ən kiçik qiymətini tapın. Müəllimlər, deməli, ən böyük fərq 8 olmalıdır. 8 olmalıdır və medianda 6 olmalıdır. Medianı artan sırayla düzək 2, 3, 4, 5, 5 sonra neçə yazım? 6 yoxdur. 7, 7. Başqa var mı? 4, 2, 6 dənədir. Bə. İndi ən böyük fərq 8 olmaq üçün. 8 olmaq üçün. Müəllimlər, elə mən deyim ki, bu MNK ədədləri yoxdur. Onların birinə 10 yazmalıyam. 10 yazmalıyam. Amma median da 8 olsun. Onda bax, belə deyək də. Tutaq ki, mən bu M-i bura yazsam. NK-nı da bura yazsam və buna 6 desəm, buna 10 desəm, ən kiçik MNK cəmini soruşur, buna da 10 desəm, görün düz olurum, baxaq, deməli, median ortadakidir, 4 dənə burada qaldı, 4 dənə burada qaldı, median ortadakidir, doğrudur və ən kiçik cəm də 10-10, 20, bu da 26, bundan kiçiyi varmı? Müəllimlər, bundan kiçiyi varmı? Bir az da düşünək. Bundan kiçiyi, kiçiyi cavablar var orada. Dənə düşünək. 7. Tutaq ki, mən N-i də sola qoysaydım. Yenə də tək sayda yazmalıyam. 8 yazsam. 8 yox. 6 yazsam. 6, 6, 12, 10, 22 ola bilər. Hə, 22 də ola bilər. Bir dənə belə də yoxlayıram.
Baxın, bunu yazıram 2, 3, 4, 5. İndi M-ni gətirib bura yazıram. M də bura, N də bura. Amma 7 ilə 7, bir də K-nı burada mütləq saxlamalıyam. K-nı burada 10 saxlamağa məcburam. Çünki ən böyük fərq 8-dir deyir. Bu 10-dan bu 2-ni çıxanda 8-i almalıyam. Buna da 6, buna da 6 yaza bilərəm, değil mən? Yenə də median neçədir? Yenə də median təbii ki 6-dır, ortada duran. Hə, indi ən kiçicəm 6, 6, 10, 10, 12, 22. Gözəl sualdır. Bu da görürsünüz, çaşdırıcı sualdır. Cavab elədi 22. Bundan kiçiyi yoxdur. Belə müəllimlər, bütün sualların izahlarını verdim. Hər birinizə uğurlar arzulayıram. Sağ olun.